İşğaldan azad edilmiş Şuşa şəhərində xidmət başında olan hərbçilərimizdən biri öz baba evini tapıb. Biqaz xəbər verir ki, sosial şəbəkələrdə yayılmış videoda hərbçimizin doğma evinə girərkən necə sevindiyini dostlarına həmin ev haqqında danışması əks olunub. Söz gedən videonu təqdim edirik. Oradakı kombinatdır, mənim nənəmin müdür olduğu kombinatdır. Bu arada bir iki gün bundan qabaq rəhmətə gedib, Allah rəhmət eləsin. Ölənlər zəhmət qardaşlar. Bu da bizim qardaşlarımızdır. Ələkbərdir, Pərvizdir. İkisi də yaralı olub, ancaq yenə də qayıdıblar döyüşə. Dəndi bu da özü məndə, dəndi yəqin tanıyarsın. Dəndi qalxırıq evimizə tərək. Necə deyərlər, Şuşada hər kəsin bir ləqəbi olubdu, Malyar Surxayın evinə qalxırıq. Mən də onun nəvəsi, Faiq. Bir de baka qala, bura bizim evimiz.